Hava çox istidir, avtomobildə kondisionersiz nəfəs almaq belə çətindir. İndi bu işlə məşğul olan ustalar müştəri sarıdan körlük çəkmir, amma insafsız davrananlar var. Qaz vurmadığı halda ödəniş alıb sürücüləri çətin vəziyyətdə qoyurlar. Belə deyək, qaz vurub qazan doldurmağa çalışan bəzi kondisioner ustaları qaz vurmadan da qazan doldurur. Aldanmamaq üçün sürücülər nələrə diqqət yetirməlidir, baxaq. Bu günlərdə sürücülərin əsas gündəmi avtomobillərdəki kondisioner məsələsidir. Belə ki, havaların istiləşməsindən sonra sürücülər avtomobilə oturan kimi ilk olaraq kondisioner yandırmaq barədə düşünür. Bəziləri əlavə yanacaq sərfiyyatına qənaət etmək üçün yandırmaq istəməsə belə, sərnişinlərin istəyi ilə kondisioneri yandırmaq məcburiyyətində qalır. Belə məqamda isə başqa bir məsələ ortaya çıxır. Kondisioner yaxşı işləmirsə və ya soyuq vurmursa, bu zaman ustaya üst duruq. Əsas problemlər də bundan sonra başlayır. Maşın kondisioneri isti vururdu. Yaxınlaşdım başqa bir ustaya, qaz vurdurdum maşına. Haradasa məndən 700 qram qaz dedi ki, vurmuşam maşına. Onun pulunu aldı, amma maşın həmin sərinliyi vermirdi. Yəni başqa bir ustaya gəlmişəm, deyir ki, maşının ümumiyyətlə qaz vurulmayıbdı, zəif, azdı qaz. Çox isti olduğuna görə kondisioner mütləq idi. Avtomobilə qaz vurdurmuşsunuz yoxsa? Vurdurmuşuq, mən iki dəfə vurdurmuşam. Təxminə demişdilər ki, 30 manat çıxacaq, qramla hesabladılar, gəldi çıxdı 55 manat. Amma kondisioner yenə də işləmədi, həm effekti vermədi. İnsaflı ustalar deyir ki, yay aylarında bu cür hadisələrlə tez-tez qarşılaşırlar. Belə ki, sürücülərin əksəriyyətinin bu prosesdən başı çıxmadığına görə, kondisionerə deyilən həcmdə qaz vurulmur. Bəs sürücülər aldanmamaq üçün nələrə diqqət etməlidir? Müştərilər də yaxınlaşırlar bizə ki, bəs kondisionerə qaz vurdurmuşam, amma yenə soyuq, sərinliyi gəlmir. Biz də başqa bir səbəbini axtarırıq, amma aparatı qoşub yoxladıqda görürük ki, xeyr, 700 qram ya 200 qram qaz vurulub, ya 300 qram qaz vurulub, bu da kompresor çatdırmır. Fikir vermədiyi üçün dururlar kənardan, onca bilinmir, amma orada qazı qoyurlar tərəzinin üstünə, orada nə qədər azaldı, görürlər orada neçə yüz qram qaz vuruldu. Tam qazla təmin edilmək üçün avtomobilin kitabçasında bir kasında yazılır orada ki, buna nə qədər qaz yetməlidir. Avtomobilin qazını ölçmək üçün xüsusi bir manometrlər vardır ki, hansı ki, əgər avtomobildə qaz varsa, manometrlə ölçülür və ona uyğun da qaz hesablanır, vurulur. Və vurulan zaman məsələn, müştərilər ustadan çek tələb edəsinlər. Orada aparatın üstündə çek çıxardırır ki, neçə qram qaz getdi bu maşına. Mütəxəssislər sürücülərə avtomobilin kondisionerinə qaz vurdurarkən, onun istehsal və son istifadə tarixinə, eləcə də istehsal edildiyi ölkəyə diqqət etməyi də məsləhət görürlər. Üstəlik, vurulan qaz tam normaya uyğun olmalıdır. Əgər freon sistemə normadan az miqdarda doldurularsa, təzyiq aşağı olacaq və kompressor bu çatışmazlığın yerini doldurmaq üçün intensiv olaraq fırlanacaq və tez sıradan çıxacaq. Əgər freon normadan artıq miqdarda doldurularsa, sistem sadəcə olaraq buna davam gətirməyib dağıla bilər. Əkbər Əlizadə, Pərviz Əliyev, Əhməd Məmmədov, ATV Xəbər.